Mən Tahirov Tahir, Əşrəboğlu, Gədəbəy sakini. Salih bəyi çox yaxından tanıyıram. Salih bəyin fəaliyyəti əla olub Gədəbəy. O bizim qazimiz, bizim fəxrimizdir. Mən xahiş edirəm İlham Əliyevdir. Onu azadlığa buraxsın. Mən Gədəbəy sakini, Sadıqova Təranə, Sadıq qızı İlham Əliyev cənabından çox xahiş edirəm ki, Rüstəmov Salihin azadlığa qazimiz olan onu azadlığa buraxmağınız barədə xahiş edirik. Çox xahiş edirik ki, onu azadlığa buraxasınız. İlham Əliyev, hamımız, bütün sakinlər sizdən xahiş edir. Artıq dərəcədir. Sizə qurban olum. Onu buraxın azadlığa. Mən Rüstəmov Hafiz Poladoğlu, bir Gədəbəy sakini kimi, bir el oğlu kimi, cənab prezidentdən xahiş edirəm Salih Rüstəmovu azadlığa buraxsınlar. Çünki o Gədəbəy üçün çox işlər görüb, Gədəbəy torpağını azad edib. Ona görə onu orada saxlamaq, onu orada öldürmək onun üçün də yaxşı olmaz. Mən Quliyeva Səadət, Bəhrəm qızı, Gədəbəy sakini olaraq bizim qazimiz, icra başçımız Salih Rüstəmovu azadlığa buraxmağınızı sizdən çox-çox Prezident İlham Əliyev cənablarına xahiş edirik. Gədəbəy sakini Abdullayev Eldar Bəlioğlu. Hörmətli prezident, sizdən çox-çox xahiş edirəm, yalvarıram. Rüstəmov Salih Məhərrəm oğluna Azərbaycan Respublikasının igid oğlanlarından biri, baş kənd müharibəsinin qayısı onun azadlığa çıxmasını təmin edəsin. Mən Gədəbəy sakini Hüseynova Elmirə Yaqub qızı 30 illik əsarətdə olan ölkəmizi 44 günə alan prezidentimizdən artıq dərəcədə xahiş edirəm ki, Rüstəmov Salih Məhərrəmovunun azadlığa buraxılmasına köməklik edə. Rüstəmov Salih Gədəbəydə erməniləri qovub, onların torpaqlarını aldı, ancaq torpaq vermədi. Ona görə də bizim ona böyük hörmətimiz var. Çox xahiş edirəm ki, onun azad olunmasına köməklik edəsin. Mən Rüstəmova Məsfə, Gədəbəy sakini olaraq mən prezidentdən xahiş edirəm ki, bizim qazimizi Rüstəmov Salihi azadlığa buraxasınız. Sağınız ağlam, başınıza dönüm. Mən imanın qızıyam, heç ona qoxum dönüm. Xaç deyirəm Salihi azadlığa buraxın. Mən Bağırova Azadə, Rəhman qızı, Gədəbəy rayon sakini, yoldaş İlham Əliyev prezidentini sizdən xahiş edirik. Gədəbəy rayonunun qazisi Salih, Rüstəmov Salihin buraxılmasını sizdən xahiş edirik. Allah canınıza sağlıq versin. Bütün rayon sakinləri sizdən xahiş edir ki, Rüstəmov Salihi azadlığa buraxın. Mən Rüstəmova Zərfə, Musa qızı, qazimiz Rüstəmov Salih, Məhərrəm oğlu, onun azad olmağını prezidentimizdən xahiş edirəm. Mən Gədəbəy rayon sakini Sayıb Pərvin Rauf oğlu, cənab prezidentimiz sizdən xahiş edirik. Keçmiş icra başçımız Salih Rüstəmovu, qazimizi azadlığa buraxasınız. Mən Əliyev Rövşən, Seyidoğlu, Gədəbəy sakini olaraq prezidentimizdən xahiş edirəm ki, Gədəbəy qazisi Rüstəmli Salih bəyi azadlıq. Mən Rüstəmova Nuridə, Gədəbəy sakini, Qəhrəman şəhər adı verilməsə də Qəhrəman Gədəbəy sakini, sizdən artıq dərəcədə xahiş edirəm, prezidentimiz İlham Əliyev, xahiş edirəm ki, Salih Rüstəmovu azadlığa buraxasınız. Ən azından ona görə ki, o baş kəndin alınmasında ermənilərə bir qarış torpaq verməyib. Çox fədakarlıqlar göstərmişdi. O əskərlərin həmişə arxasında durub, həmişə onlara yardım eləyib, həmişə onlarla bərabər gecə gündüz çalışıb torpaqlarımızdan bir qarış da olsun ermənilərə verməyibdi. Gədəbəy anaları sizdən artıq dərəcədə xahiş eləyir. Onun ən azından o xəstə balasını sevindirəsiniz, Gədəbəy analarını sevindirəsiniz, Salih Rüstəmova azadlıq verəsiniz. Danışığım körəldiyim üçün nəzərə alıb
biraz məni bağışlayın. Danışanda köyrəlirəm. Çünki Salih çox insaflı, ondan sonra etikalı, çox gözəl bir insandır. O, Gədəbəy xalqı üçün çox fədakarlıqlar eləyib, çox yaxşı işlər görüb, yaxşılıqlar eləyib. Bunu nəzərə alasınız. Mən Gədəbəy sakin Yusif Rəfərd Zaharoğlu. Mənim cənab prezident İlham Əliyevdən bir xahişim var. Gədəbəyin keçmiş icra başçısı Qarabağ qazisi Rüstəmov Salehin azadlığa buraxılması barəsində köməklik göstərsin. Mən Rüstəmov Elçin, Gədəbəy sakini, Rüstəmov Salih Məhərrəmoğlunun azad edilməsini cənab prezidentdən xahiş edir. Mən Gədəbəy sakini Əsədullayeva Xatirə Elxan qızı cənab prezidentimiz İlham Əliyevdən xahiş edirəm. Gədəbəy sakini Salih Rüstəmovu azad eləsin. Mən İbrahimova Sevda, Gədəbəy İsmixan qızı, Gədəbəy sakini. Mən prezidentimizdən xahiş edirəm Salih Rüstəmlinin azad olmağından bir köməkliyi eləsin. Mən Gədəbəy sakini Rüstəmov Fidayi Kamiloğlu cənab prezident İlham Əliyevdən xahiş edirəm ki, bizim keçmiş icra başçımız, qazimiz Salih Rüstəmovun azad edilməsində bizə köməkliyi eləsin. Mən Ələkbərli Kənan Şahinoğlu, Gədəbəy rayon sakini, cənab prezidentimiz İlham Əliyev cənablarından xahiş edirəm ki, Rüstəmov Salihin azadlığa buraxılmasına köməkçi edir. Hörmətli prezident, bilirəm ki, ədalətsizsiniz. Mən Qasımova Birliyand, pensiyoner adamam, bir nənəyəm, xahiş edirəm ki, qazi Rüstəmov Salihi azadlığa buraxasın. Mən Abdullah Ebrahim'in soğulu, Gədəbəy rayon sakini, Rüstəmov Salihi azadlığa bırakılması hakkında Cənab Prezident İlham Əliyevə xahişimi bildirirəm. Mən Qasımov Tufan Səfəroğlu, Gədəbəy sakini, Cənab Prezidentdən xahiş edirəm, Rüstəmov Salihi azadlığa bırakılması. Mən Həsən Uğuzeyr, Gədəbəy sakini, Prezident İlham Əliyevdən xahiş edirəm ki, qazimiz Rüstəmov Salihi azadlığı bırakılmasına köməkliyi eləsin. Ben Gədəbəy sakini Mahmudov Novuzun Roğlu İlham Əliyevdən xahiş edirik. Salih Rüstəmov Salihə köməkliyi eləsinlər. Bu insan yaxşı insandır. Bunun dədə, baba, hamısı qapı qonşu yox. Biz bunlarda pislik görməmişik. Heç kim bu adamın haqqında pis danışa bilməz. Yaxşı insandır, indi orif dişdir, daha ne durur, onu xayiş edirəm, ona köməkli edirəm. Mən Bayramova Səkinə, Əli qızı, Gədəbəli, mən prezidentimizdən xayiş edirəm, Salih Rüstəmovu azadlığa bıraxasınız. Salam, hörmətli prezidentimiz. Sizdən çox xayiş edirəm ki, Salih Rüstəmovun bırakılması için sərəncam verəsiniz. Sizden çok xahiş edirik. Qazimizi azad edin. Mən Tahirov İlkin, Tahiroğlu, Gədəbəy sakini. Prezidentimiz İlham Əliyevdən xahiş edirəm ki, bizim Qazi Rüstəmov Salihi azadlığını təmin edəsin. Mən Əliyev sahib İsfəndiyaroğlu. Uzun müddət tikinti təşkilatında işləmişəm. Müharibə vaxtı, birinci Qarabağ müharibəsi vaxtı Rüstəmov Salih Məhərrəmoğlu icra başçısı idi. O bizə yüksək səviyyədə rəhbərlik eləmiş. Orada sərhəddə müxtəlif müdafiə qurğularının tikilməsində göstərişlər vermişdir. Bunun sayəsində biz bir addım da olsun geri getməmişik müharibə vaxtı. Ona görə də o bütün qohumlarını, bütün var dövlətini sərhədlərimizin qorunmasına sərf etmişdir. O hətta canından belə keçərək hərbi paltarda müharibədə iştirak eləmişdir. Bizim gözümüzün qabağında gecə gündüz yatmamışdır. Bütün qohum əqrabasını bu işə cəlb edərək rayonun müdafiəsində çox gözəl fəallıq göstərmişdir.
Hal-hazırda eşitdiyimə görə Salih müəllim azlıq elan edir. Ona görə də xahiş edirik ki, onun azlığının dayandırılmasına köməkli edəsin. Mən Gədəbəy rayonun sakini İbrahim Əfrahmit Cahanoğlu. Möhtərəm Prezidentimiz İlham Əliyevdən bir dənə xahişim var. Salih Rüstəmovun azadlığa buraxılmağına sizdən xahiş edirəm. Artıq dərəcədə. Mən Gədəbəy sakini Əliyev Tofiq Hüseynoğlu. Müraciətim Ali Başkomandan Cənab Prezident İlham Əliyevdən xahiş edirəm ki, 1-ci Qarabağ qazisi Salih Rüstəmovun azad edilməsində köməkli göstərəsin. Mən Gədəbəy sakini Abdullah Elçin Səfəroğlu, Cənab Prezident İlham Əliyevdən xahiş edirəm ki, köhnə icra başçımız Salih Rüstəmovun köhnə qazimizi azadlığa buraxılmasını bərpa edəsin. Mən Rüstəmova. Mən Azərbaycan Respublikasının vətəndaşı Quliyev Nurxan. Azərbaycan Respublikasının Prezidenti Cənab Ali Başkomandan İlham Əliyevdən xahiş edirəm ki, Gədəbəy qazisi Salih Rüstəmovun azadlığını təmin edəsiniz. Mən Quliyev Vaqif Yusifoğlu, Gədəbəy rayonu sakiniyəm, Gədəbəydə yaşayıram. Uzun müddət müəllim işləmişəm, indi isə səhətimlə əlaqədar işləmirəm. Mənim müraciətim Cənab İlham Əliyevədir. İlham Əliyevdən xahiş edirəm ki, bizim qazimiz Gədəbəy rayonunun baş kəndinin alınmasında böyük fəallıq göstərmiş. Salih Rüstəmovu azadlığa buraxsın. Çünki o böyük xidmətləri olub. Belə ki, o dövrdə, çətin dövrlərdə o bir qarış belə torpağı ermənilərə verməmişdi. Böyük şücaət göstərmişdi. Gənc icra başçısı olmasına baxmayaraq çox nümunəvi xalqa xidmət göstərmişdir. Onun ailə vəziyyətini və özünün isə harcdığı dayandırmamağını, yəni onun həyatı təhlükə qarşısındadır. Prezidentdən xahiş edirəm, belə bir gəncin ölməsinə yol verməsin. Xahiş edirəm, onu azadlığa buraxsın. Mən Azərbaycan Respublikasının vətəndaşı olaraq Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevdən xahiş edirəm ki, Gədəbəy rayonu keçmiş icra başçısı Qazi Salih Rüstəmovu azadlığı ilə bərpa eləsin. Mən Kamilli Kemal Vidaydoğlu, Cənab Prezidentimiz İlham Əliyevdən xahiş edirəm. Bizim Gədəbəy rayonunun keçmiş icra başçısı, uğurlu başkənd əməliyyatının rəhbəri, Qarabağ qazisi Salih Rüstəmlinin azadlığa buraxılmasında köməklik edirəm. Mən Əliyev Müşfiq Sahiboğlu, Gədəbəy rayon sakini, hörmətli Prezidentimiz İlham Əliyevdən xahiş edirəm ki, bizim keçmiş qazimiz, keçmiş icra başçımız Salih Rüstəmovun azadlığını təmin edəsin. Rəsulov Rəfiqə, yoldaş prezidentə xahiş edir ki, Rüstəmov Salihin buraxılmağına kömək eləyəsiz. Mən Allah verdiyi Elmir Yaşaroğlu, Gədəbəy sakini olaraq bu prezidentimiz İlham Əliyevdən xahiş edirəm ki, qazimiz Salih Rüstəmova azadlığına kömək eləsin. Mən Səfərov Elgün Namikoğlu. Gədəbəy sakini olaraq Cənab Prezident İlham Əliyevdən xahiş edirəm ki, bizim qazimiz Salih Rüstəmovu azadlığa buraxılması üçün köməklik göstərsin. Mən Abdullayevə Mahirə Xəlil qızı, Gədəbəy sakini. Sizdən xahiş edirəm İlham Əliyev. Salih müəllimi azadlığa buraxasınız. Bir ana kimi prezidentimizdən İlham Əliyevdən xahiş edirik. Bizim qonşumuzdur. Yaxşı qonşu olub, atasınla, anasınla da yaxşı olmuşuq. Pislik görməmişik, xahiş edirik. Onu azadlığa buraxın. Qonmuş, haqsız yerə tutmayın. Cəmaata, xalqımıza müraciət edirəm. Xalqımız onu yaxşı tarafını edirsinlər. Pislik olmayıb, bizdən pislik görməmişik onunla. Bir ana kimi sizdən, bir bazı kimi xahiş edirəm. O uşağı azadlığa buraxın, nə olar? Hamımız vicdanlı olar, hamımız yaxşı olar. Hamının gələcəyini adam bilməz.
onlar yaxşı uşaq olur. Uşaqlıqdan böyüyüblər. Mən Əliyevə, sonra Gülayirə Məhəmməd qızıyam. Xahiş deyirəm oğul. Bir ana kimi sizdən müraciət edirəm ki, mən onu buraxın azadlığa. Salih Rüstəmov. Salih Rüstəmov, bəli. Onu buraxın azadlığa. Mahmudova Nailə Rəşid qızı, qoşumuz Salih Rüstəmov, Salih Məhərrəm oğluna sizdən çox xahiş edirik. İlham Əliyev köməkdarlıq edib buraxasın. Mən Məlikova Səfra Məhəmməd qızı. İlham Əliyevdən xahiş edirəm. Bizim qonşumuz Salih çox gözəl insan olubdur. Qonşuluqda ondan gözəl insan olmayıbdır. Hamını su ilə təmin eləyib, hamıya yardım eləyib. Xahiş edirəm onun buraxılması haqqında köməkləyib. Mən Quliyev Musa Əliyevoğlu. 1992-ci ildə Gədəbə batalonu yaranmağında Salih Rüstəmovun böyük əmək olmuşdu. Salih Rüstəmovun o vaxtki prezidentdən xahiş edirdi ki, baş kənd əməliyyatının başlanmasını ona tapşırsınlar. Bəli, 1992-93-cü illərdə Salih bəy erməni baş kəndinin oradan çıxarılmasında böyük əmək olmuşdu. Mən Qarabağ veteranıyam. Prezidentdə xahiş edirəm ki, Rüstəmov Salih Məhərrəmovun buraxılmasına köməklik etsin. Əliyev Ofeliya, prezidentimiz İlham Əliyevdən xahiş edirəm, Rüstəmov Salihi azadlığa buraxasız. Mən Məmmədova Zərqələm, 72-ci ildən Salih Rüstəmovla qonşuyuq, yaxın qonşu. Mənim oğlum hərbidə olan vaxtı rayonda nə qədər qonu, qonşu, millət var, ham yal tutub, köməklik eləyib. Yoldaş prezident, mən səndən xahiş edirəm ki, bizim qazimiz Rüstəmov Salih Məhərrəm oğlu azadlığa buraxılmağını xahiş edirəm. Ona görə ki, o bizim ağzımıza, ölümüzə, dirimizə, sudan belə, çörəkdən belə hər şey verib. Yəni, fəhləliyini də məmuş oğlum əskər olub, o hər şeyi eləyib. Bütün saldatlara, qazidir. Onu bir belə incitmək olmaz. Sadov Neymət Meytoğlu, Gədəbəy sakini. Sizdən, cənab prezidentdən xahişim odur ki, Salih Rüstəmovun azadlığına köməklik edəsin. Mən 2003-cü ildən Yeni Azərbaycan Partiyasının üzvüyəm. Mən vaxtlarda Yeni Azərbaycan Partiyasının sıralarında üzərimə düşən vəzifələri layiqincə yerinə yetirmişəm. Bugünkü gündə də yəni Salih bəyin hansı bir partiyanın təmsil etdiyini bunu nəzərə almayaraq, onsuz da öz bir vətəndaş borcumu yerinə yetirmək üçün yəni Salih bəyə azadlıq xahiş edirəm və bu bugünkü gündə də biz yavaş yürü.